Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Tanrı sizi bərxudar və bəxtiyar eyləsin deyirəm. Çox gözəl və özəl xəbərlər var. Gözəl və özəl xəbərlərlə sizin xidmətinizdə mən Qabil Türkoğlu. Getdik, direkt xəbərlərə keçirik dostlar, dəyərli həmvətənlərim. Bu gün doğrudan da həqiqətən bir balaca qənaət bəxş xəbərlər həm mənim danışıqlarımda, həm rəsmi xəbərlərdə öz əksini tapır. Rəşad Orucov. Rəşad Orucov Şəmkir Su Agentliyinin Şəmkir Su Ehtiyatları Agentliyinin rəhbəridir bu. Yenə göstərirəm mən bundan. Sonra Tərtər Su Ehtiyatları Agentliyinin müdürü Murad Zeynalov. Murad Zeynalov budur. Bu keçəli şey. Bu keçəli, o gözünə başına bax, meymunun son balasına oxşuyur. Bu keçəli şey Tərtərin Su Ehtiyatları Agentliyinin müdürüdür. Və dostlar, dəyərli həmvətənlərim, bunlardan nə məsələdir? Rəşad Orucovun qanunsuz əməlləri, korrupsiya və rüşvət faktları qaynatası Aslanov Məhərrəm, qayını Aslanov Azər, dayıları Şahin, Mətləb, əmisi oğlanları Orucov Azər, Orucov Arif, bu adı çəkilənlərin kartları hamısı Rəşad Orucovdadır. Hamısının adını, qohumlarını işə yazdırıb, devlətdən pul alırlar. Yəni, Şəmkirin Su Ehtiyatları Agentliyinin rəhbəri devlətdən pul alır, öz qohumlarını yazdırıb, heç biri də işə çıxmır. Deməli, 3 hektar torpağı, pomidor, xiyar parniki, 2 bahalı maşını qeyd edilənlər üzdə olanlardır, ardı var və öz qohumları adını işə yazdırıb, buradan maaş alırlar. Aya, bunu bildiyi dərdə düşsün, bunu bildiyi dərdə düşsün, Fikir verin, Su Ehtiyatları Agentliyinin rəhbəridir. Bildiyiniz kimi o agentlikdə yarı-yarı ixtisar oldu. Devlət pul tapmır. İndi bu adam bütün dayı, əmi, biboğlu, bütün qohumlarını yazdırıb hara? Ştata yazdırıbdır. Su agentliyinə işə yazdırıb. Hərəsi indi özdə ən yuxarı maaş onlara yazılır. Yəqin ki 500, 600, 700, 800 yazılır. Cəmaata 350 yazılanda. Və bunlar buradan maaş alır, amma burada işləmir ha. Rəşadın parniklərində işləyir. Rəşadın təsərrüfatında işləyir. Fikir verdinizmi? Bu devləti hamı sömürür hərə öz çapında. Başı